Fövqəladə Hallar Nazirliyi hava şəraiti ilə əlaqədar əhaliyə müraciət edib. Fəinədən daxil olan müraciətdə deyilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə oktyabrın 3 axşamından 7-sinədək ölkə ərazisində qeyri-sabit hava şəraitinin müşahidə olunacağı, ara bir yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi, küləyin ara bir gücənəcəyi gözlənilir. Qeyd olunanlarla bağlı Fövqəladə Hallar Nazirliyi əhaliyə müraciət edərək vətəndaşları hava şəraiti ilə əlaqədar müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırır.